18 oktyabr müstəqillik günü ərəfəsində Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun Samux rayon nümayəndəliyinin, eləcə də yerli təhsil şöbəsinin təşəbbüsü ilə ümumtəhsil məktəblərində təhsil alan sağlamlıq imkanı məhdud şagirdlərin iştirakı ilə təhsil əngəl tanımaz devizi altında tədbir təşkil olunub. Samux Heydər Əliyev mərkəzində keçirilən tədbirdə çıxış edənlər sağlamlıq imkanları məhdud olan uşaqlara dövlət qayğısından danışıblar. Onların həmyaşıqları kimi normal təhsil almaları üçün yaradılan imkanlardan söz açıblar. Bu istiqamətdə Bilik Fondunun fəaliyyəti yüksək qiymətləndirilib. Samux rayonunun ümumtəhsil məktəblərində xüsusi təhsil alan 13 sağlamlıq imkanı məhdud olan uşaq var və tədbirin sonunda şagirdlərə Samux rayon təhsil şöbəsinin qiymətli hədiyyələri təqdim olunub. İnsan gərək daxilən qüsurlu olmasın. Daxilən qüsurlu olan insanları düzəltmək çətindir, amma fiziki və əqli qüsuru olan insanlar cəmiyyətə yararlı insanlar kimi faydalı ola bilərlər. Və bu biz şagirdlərimizə o barədə video çarxlar və maraqlı məlumatlar gətirmişik ki, onlar görsünlər və heç də ruhdan düşməsinlər ki, onlarda hər hansı bir fiziki qüsur və ya əqli qüsur var. Onlar cəmiyyətə hər an, hər saniyə yararlı olan insanlara çevrilə bilərlər.